Operator Mirzəliyeva, buyurun. Buyurun, işləyirəm sizə. Müraciətiniz nə ilə bağlı idi? Zəhmət olmasa xəttə gözləyin. Biz həmin məkandayıq, təbibin 815 çağrı mərkəzində. Tibb, səhiyyə xidmətləri elə bir sahədir ki, daim cavabını axtardığınız suallar olur. 815 çağrı mərkəzi 2022-ci ilin dekabrından fəaliyyət göstərir. Mərkəzin yaradılmasında əsas məqsəd müraciətlərin çevik cavablandırılması, aidiyyatı üzrə yönləndirilməsi və ən əsası vətəndaş məmnunluğunun təmin edilməsidir. Tibbi xidmətlərə çıxışdan tutmuş, göndəriş müddətinə, ailə həkimi seçimindən müalicə prosesinə qədər. Sizin müraciətiniz rəsmi qeydə alınıb, 15 iş günü ərzində sizə rəsmi qaydada cavab veriləcək. Fırat bəy, 815 çağrı mərkəzinə indiyədək nə qədər zəng və müraciət daxil olub? 815 çağrı xidməti şöbəsinə 2025-ci il ərzində 50 minə yaxın müraciət daxil olmuşdur. Bu müraciətlərdən 48 mini yerindəcə cavablandırılmış, 2000 müraciət isə çağrı xidməti şöbəsi tərəfindən araşdırılması üçün qəbul edilmişdir. Bəs əsasən müraciətlər hansı mövzulara əhatə eləyir? Təbbin 815 çağrı xidməti şöbəsinə müxtəlif mövzularla bağlı müraciətlər daxil olur. Mövzulardan əsasən kadrlar məsələləri, əlilliklə bağlı məsələlər, tibbi xidmətin təşkili ilə bağlı olan mövzular təqdim olunur. Bəli, onlar sizin üçün buradadılar. Gecə-gündüz tək məqsədlə suallarınıza cavab vermək, sizi dinləmək, narahatlığınızı azaltmaq üçün. Türkan xanım, gün ərzində neçə zəng cavablandırırsınız? 811 çağrı mərkəzinə daxil olan zənglərin 70-ni mən cavablandırıram. Bəzən olur ki, bu zəng 30 olur, bəzən olur 50 olur, hətta 100-ə qədər çata bilir. Çağrı mərkəzinə daxil olan müraciətlərin böyük əksəriyyəti əlillik dərəcəsinin təyin edilməsi ilə bağlıdır. Tibbi arayışların, tibbi qeydiyyat sənədlərinin, həmçinin göndərişlərin verilməsi mövzusunda olur əsasən zənglərimiz və gün ərzində qeyd etdiyim mövzularda çox zəng olmasına baxmayaraq biz hər bir vətəndaşa anlayışlı, səbirli, təmkinli xidmət göstərməyə çalışırıq və ən əsası da operativ, çünki bu həssas kateqoriyadır, hansı ki, təcili cavablandırılmasını tələb edirlər. Hər operator fəaliyyətə başlamazdan öncə xüsusi təlimlərdən keçir, çünki səhiyyə ilə bağlı hər cavab məsuliyyət tələb edir. Başqa sözlə, burada təkcə cavab vermək kifayət deyil, doğru anlamaq və düzgün cavab vermək önəmlidir. Asil xanım, bu işdə sizin üçün ən vacib olan nədir? Şablon və sürətli cavab vermək, yoxsa empati qurmaqla daha doğru cavablar axtarmaq? Burada əsas məqsədim vətəndaşa yalnız informasiya vermək deyil, onlarla empati quraraq onlara daha çox köməklik göstərməkdən ibarətdir. Yəni onların problemlərini, çətinliklərini, müraciətlərini öz problemim kimi qəbul edir və o istiqamətdə çalışıram ki, mümkün köməkliyi göstərim. Çağrı mərkəzində texnologiya ön plandadır. Hər zəng qeydə alınır, müraciətlər sistemə daxil edilir, statistik təhlillər aparılır. Bu, həm xidmətin keyfiyyətinə nəzarət, həm də davamlı təkmilləşmə üçün əsasdır. Çağrı mərkəzi olaraq texnoloji inkişaf, təkmilləşmə sahəsində hansı yeniliklərin tətbiqi gözlənilir? Yəni, bu sahədə gələcək məqsədlər nədən ibarətdir? Təbbin çağrı xidməti olaraq daim innovasiyaları izləyirik və öz xidmətlərimizi həmin yeniliklərə uyğun təşkil etməyə çalışırıq. Hal-hazırda üzərimizdə işlədiyimiz xidmətlərdən biri təkrar daxil olan müraciətlərin robot tərəfindən cavablandırılmasını həyata keçirməkdir. Və əlavə olaraq da daim çağrı xidməti sistemi üzərindən təkmilləşdirmələrin aparılması nəzərdə tutulmuşdur. 815 çağrı mərkəzinin təbib və vətəndaşlar arasında körpü də adlandırmaq olar. Sualınız, narahatlığınız və sadəcə tibbi xidmətlərlə bağlı hər hansı məlumata ehtiyacınız varsa, bu nömrəyə zəng etməyiniz kifayətdir. Mərkəz həftənin 7 günü 24 saat fəaliyyət göstərir. Buyurun, sizə necə kömək edə bilərik? Onu da qeyd edək ki, vətəndaşlar çağrı mərkəzi ilə əlaqə saxlamaqla yanaşı, yazılı müraciətləri birbaşa quruma təqdim edə, qurumun rəsmi internet səhifəsi, eləcə də info@tabib.gov.az elektron poçt ünvanı üzərindən onlayn şəkildə müraciətlərini ünvanlaya bilərlər. Müraciətiniz qeydə alındı. Əlavə sualınız olacaq. Zənginiz üçün təşəkkür edirik.